Tovuzda yerləşən Göytəpə qədim yaşayış məskənində tədqiqatlar davam edəcək. İndiyədək hektar yarım ərazini əhatə edən qazıntı sahəsinin 10% araşdırılıb. Tezliklə burada Göytəpə Arxeoloji Parkı layihəsi çərçivəsində turizm məqsədi ilə Neolit adlı yeni kəndin yaradılması da nəzərdə tutulur. Ölkədə arxeoloji turizmin inkişafı üçün də münbit şərait var. Bu baxımdan Tovuzda yerləşən Göytəpə qədim yaşayış yerini də xüsusi vurgulamaq lazımdır. Bir müddətdən sonra bura turistlər üçün açıq olacaq. Hələlik isə ərazidə növbəti tədqiqatlara hazırlıq gedir. Abidənin cəmi 10% qazıntılar zamanı 10% tədqiqatı öyrənilib. Tədqiqat davam edir. Cənab Prezidentin sərəncamına əsasən də bizim bildiyimizə görə bu ildən abidənin parkın tikilməsi, Neolit kəndinin yaranması bu ildən başlanmalıdır. Göytəpədə aşkar olunan tikillərin möhkəmliyinə Azərbaycanın heç bir Neolit dövrü abidələrində rast gəlinməyib. Bakı-Gəncə-Tiblis yolunun üstündə yerləşdiyi üçün abidənin geniş turizm imkanları var. Ərazidə yaradılacaq Neolit kəndi vasitəsilə turistlər qədim dövr insanlarının həyatı, gündəlik yaşam tərzi haqqında ətraflı məlumat əldə edə biləcəklər. 8 min il əvvəl, yəni eramızdan 6 min il əvvəl Neolit tayfaları bura gələrək burada kənd salmışlar. Özlərinin yaşayış tərzi üçün, yaxşılaşması üçün çiğ kərpişdən dairəvi evlər tikərək yüksək səviyyədə tikililər qurmuşlar və kənd salmışlar. Ətrafda, kəndin ətrafında çiğ kərpişdən mühafizə divarı qurmuşlar. Bu tayfalar geniş şəkildə əkinçilik və heyvandarlıqla məşğul olublar. Ərazidən bunu sübut edən çoxsaylı maddi dəlillər tapılıb. Təsəvvür edin ki, 8 min il əvvəl insanlar taxılı bu vasitə ilə əzirdilər. Xırdalanmış buğda isə bu daşlardan istifadə edilməklə un halına salınırdı. Neolit dövrünə aid olan bu eksponatlar Göytəpə yaşayış yerindən aşkar edilib və tezliklə Tovuzda inşa olunan Tarix Diyarşünaslıq Muzeyində nümayiş ediləcək. Hazırda isə Tovuzda yolu düşənlər bu maddi mədəniyyət nümunələrini şəhərin mərkəzində ucalan simvolik qalaya gəlib görə bilərlər. Günel Feyzullayeva, Elbrus Musayev, Elçin Tağıyev, Xəbərlər.